Təhsil, Elm və Gənclər naziri Givi Mikanedze Nyu-Yorkda BMT-nin təşkil etdiyi Gənclər Forumunda iştirak edib. Nazir tədbir iştirakçılarına müraciət edərək gənclər siyasətinin inkişafı və xidmətlərin yaxşılaşdırılması məqsədi ilə son illərdə Gürcüstan hökumətinin həyata keçirdiyi təşəbbüslər barədə məlumat verib. Forum BMT-nin İqtisadi və Sosial Şurasının təşkilatçılığı ilə keçirilib və 2030-cu ilə qədər dayanıqlı inkişaf məqsədlərinin həyata keçirilməsinə dəstək, eləcə də bu prosesdə gənclərin rolunun gücləndirilməsini hədəfləyib. 2026-cı il forumunun mövzusu İnnovasiya, Birlik və Transformasiya, Gənclər 2030-a gedən yolu qurur olub. Forumda 100-ə yaxın ölkənin gənclər nazirləri, sahə liderləri və gənc nümayəndələri iştirak ediblər. Macaristanda keçirilən parlament seçkilərinin nəticələri Gürcüstan müxalifətində yeni ümidlər yaradıb. Viktor Orbanın partiyasının məğlubiyyəti və müxalifət lideri Peter Macarın qələbəsi hakimiyyət oponentləri üçün yeni mübarizə və uyğun strategiyanın formalaşdırılması baxımından mühüm təkan hesab olunur. Müxalifətin bir hissəsi hesab edir ki, Macaristan ssenarisi Gürcüstanda da təkrarlanmalıdır. Onlar hakimiyyət dəyişikliyinin seçki yolu ilə baş verməli olduğunu deyir və bunun üçün seçicilərə daha fəal ünsiyyətin vacibliyini vurğulayırlar. Hakim komandada isə əmindirlər ki, Gürcüstanda müxalifət uğur qazana bilməyəcək, çünki onların fikrincə müxalifət Gürcü xalqının idarəsinə qarşı çıxır və yalnız xarici qüvvələrin sifarişini yerinə yetirir. Vahid Neytral Gürcüstan Siyasi Partiyası brifinq keçirib. Partiyanın bəyanatına görə son dövrdə dünyada baş verən geosiyasi dəyişikliklər fonunda Avro-Atlantik inteqrasiyadan danışmaq son dərəcə qeyri-aktualdır və illüziyalara əsaslanan xarici siyasətin sonsuz davamıdır. Partiya bildirib ki, neytrallıq ideyasını Rusiya qarşısında kapitulasiya kimi təqdim edən narrativ yanlışdır. Onların fikrincə Xarici İşlər Nazirinin son açıqlaması cəmiyyətdə neytrallıq ideyasının düzgün anlaşılmasına mane olur. Gürcüstanın Avtokeval Pravoslav Kilsəsi yeni patriarxın seçilməsinə hazırlaşır. Ruhani liderin seçilməsi prosedurları və təşkilatı detalları barədə din xadimləri 1-ci kanalın efirində danışıblar. Genişləndirilmiş sinod iclasında 39 din xadimi səs vermə yolu ilə patriarxlıq üçün 3 namizədə ehtimal ki, 24 aprelə təyin olunmuş iclasda müəyyən edəcək. Həmin gün patriarxlıq taxtının müvəqqəti rəhbərinin Gürcüstan kilsəsinin genişləndirilmiş toplantısını nə vaxt çağıracağı da məlum olacaq. Məhz toplantıda bütün Gürcüstanın katolikos patriarxı seçiləcək. Kilsənin rəhbəri minimum 20 üzvün səsini qazanan şəxs olacaq. Toplantının Tbilisdəki Sameba Kafedral məbədində keçiriləcək və 2000-ə yaxın nümayəndənin iştirak edəcəyi bildirilib. Müdafiə Nazirinin keçmiş müavini Georgi Xaindirova Müdafiə Nazirliyinin Satın Almalar Departamentinin keçmiş rəhbəri Vladimir Quduşauri, həmçinin Cavanşir Burçuladzenin qaynı Vasil Mxeydze barəsində məhkəmə prosesi davam edir. Bugünkü iclasda müdafiə tərəfi yekun nitqlə çıxış etməlidir. Vəkillər təxminən 9 aylıq məhkəmə araşdırmasını yekunlaşdıracaqlar. Prosesual razılaşma məsələsinə gəlincə, iş üzrə təqsirləndirilən 4 nəfərin hamısı prokurorluğa müraciət etsə də, prokurorluq yalnız Vladimir Quduşauri ilə razılaşıb, digərlərinə isə imtina edilib. Keçmiş Müdafiə Naziri Cavanşir Burçuladze vəzifə səlahiyyətlərindən sui-istifadə və qanunsuz gəlirlərin leqallaşdırılması daxil olmaqla bir neçə maddə ilə ittiham olunur. Bu əməllər 9 ildən 12 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutur. Daxili İşlər Nazirliyinin əməkdaşları külli miqdarda narkotik vasitələrin qanunsuz əldə olunması, saxlanılması və satışına yardım ittihamı ilə 3 nəfəri müxtəlif vaxtlarda saxlayıblar. Hüquq mühafizə orqanları satış üçün qablaşdırılmış müxtəlif növ iri həcmli narkotik maddələri maddi sübut kimi götürüblər. Onların arasında alfa, PVP, metadon və qurudulmuş marixuana da var. Cinayət 20 ilədək və ömürlük azadlıqdan məhrum etmə cəzası nəzərdə tutur. Sərhəd polisi dövlət sərhədini qanunsuz olaraq qrup halında keçməyə cəhd və sərhəddən miqrantların qanunsuz keçirilməsinə cəhd faktı ilə bağlı 3 nəfəri saxlayıb. İstintaq müəyyən edib ki, 1963-cü il təvəllüdlü xarici ölkə vətəndaşı idarə etdiyi yük avtomobilində düzəldilmiş gizli bölmə vasitəsilə Gürcüstandan Türkiyə Respublikasına 2 nəfəri qanunsuz keçirməyə çalışıb. Cinayət 8 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutur.
Donald Trump bildirib ki, İsrail və Livan arasında danışıqlar bugün keçiriləcək. ABŞ liderinin sözlərinə görə o iki ölkə arasında gərginliyi azaltmağa çalışır. Bununla belə Livan prezidentinin administrasiyası bəyan edib ki, Livanın İsraillə hər hansı gələcək təmas barədə məlumatı yoxdur. Xatırladaq ki, ötən gecə İsrailin təhlükəsizlik kabineti Livanda mümkün atəşkəs məsələsini müzakirə edib. Livanlı rəsmilər isə atəşkəslə bağlı qərarın yaxın vaxtlarda elan oluna biləcəyini bildiriblər. Ağ Evin mətbuat katibi Caroline Levitt ABŞ-ın İranla atəşkəsin uzadılmasını istəməsi barədə məlumatı təkzib edib. Onun sözlərinə görə danışıqlar məhsuldar şəkildə davam edir. İranla danışıqların ikinci raundunun keçirilib-keçilməyəcəyi barədə suala cavabında Levitt bunun böyük ehtimalla yenidən Pakistanın paytaxtı İslamabadda baş tutacağını deyib. Bununla yanaşı Ağ Evin sözcüsü ABŞ-ın dəniz blokadasının tam şəkildə qüvvəyə mindiyini də bildirib. İsrail İranla qarşıdurma yenidən başlasa istənilən ssenariyə hazırdır. İsrailin baş naziri Benyamin Netanyahunun sözlərinə görə Hizbullahın əsas dayağının məhv edilməsinə yaxınlaşıblar. Netanyahu video müraciətində həmçinin bildirib ki, İsrail və ABŞ-ın müharibə ilə bağlı məqsədləri hələ də üst-üstə düşür.